Banan soyuram. Niyə? Deyin, niyə? Dondurma hazırlayıram. Dilimlərlə kəsirik. Və ondan sonra qoyuruq içərisinə. Və qaymağı tökürəm içərisinə. Ondan sonra qatılaşdırılmış süd tökürük. Nə qədər istəsəz, o qədər tökürsünüz. İndi isə bu ərzaqları blenderdən keçiririk. Gücü çatmır, yaxşı tut, mən eləyim, tut. Qabı tut sən, qabı. Qabı. Hə. İndi isə bu ərzaqları blenderdən keçiririk. Məhlulumuz hazırdır. Dondurma qəliblərinə tökürük. Evdə hazırlanan dondurma sağlıqlı və çox dadlıdır. Buzluğa qoyub bir neçə saat gözləyək. Və qızlar, hazırdır. Gəlin baxaq. Wow, baxın, görün nə qəşəngdir. Hər kəs bunu sınasın.